Salam, hər vaxtınız xeyir olsun. Bu video dərsimizdə belə bir məsələnin izahına baxacağıq. Kim istəsə videonu saxlayıb, məsələni özü həll edib, rəy bölməsində öz cavablarını qeyd edə bilər. Vaxt itirmədən keçək məsələnin izahına. Deyir ki, rəqəmləri müxtəlif, ən böyük 4 rəqəmli cüt natural ədədlə, ən kiçik 5 rəqəmli tək natural ədədin cəmini tapın. Məsələni oxuyan zaman birinci növbədə diqqət yetirmək lazımdır ki, mən nəyi tapmalıyam? Biz cəm tapmalıyıq, düzdür? Nəyinə nəyin cəmini tapmalıyıq? Rəqəmləri müxtəlif, ən böyük 4 rəqəmli cüt natural ədədlə, ən kiçik 5 rəqəmli tək natural ədədin cəmini tapmalıyıq. Deməli ki, mən birinci rəqəmləri müxtəlif olan ən böyük 4 rəqəmli cüt natural ədəd hansıdırsa onu tapmalıyam. Bax, baxıram ki, söhbət nədən gedir 4 rəqəmli ədəddən? Demək ki, 4 dənə rəqəmim var. 1, 2, 3, 4. 4 dənə rəqəmim var. Rəqəmləri müxtəlifdir, ən böyükdür və cüt ədəddir. Ən böyük olduğu üçün birinci rəqəmim ən böyük rəqəm olmalıdır. Yəni, rəqəmlərimiz bilirik ki, 0-dan 9-a qədərdir. Ən böyük rəqəmim 9. Ən böyük rəqəmimi yazdım. Rəqəmləri müxtəlif olmalıdır. Rəqəmləri müxtəlif olmalıdırsa, ikinciyə artıq mən 9 deyə bilmərəm. İkinciyə deyəcəm 8, üçüncüyə deyəcəm 7, dördüncüdə artıq diqqətli oluram, çünki cüt ədəd deyir. Dördüncüdə 7-dən sonra əvvəl 6 gəldiyi üçün elə bura 6 deyə bilərəm. Çünki cüt deyilə, yəni cüt dediyi üçün 6, amma tək desəydi, bura artıq 6 yox, 5 yazacaqdıq. Rəqəmləri müxtəlif, ən böyük 4 rəqəmli cüt natural ədəd demək ki, hansıdır? 9876. Demək ki, bunu tapdıq. İndi keçirəm digərinə. Ən kiçik 5 rəqəmli tək natural ədəd. İndi isə söhbət nədən gedir? 5 rəqəmli ədəddən. Bura 5 dənə yer qoyuram. 1, 2, 3, 4, 5. 5 dənə yer qoydum və ən kiçik tək natural ədəddən söhbət gedir. Ən kiçik rəqəm dediyi üçün birinci rəqəmim ən kiçik rəqəm olmalıdır. Ən kiçik rəqəmimiz 0-dır, amma 0-dan rəqəm ədəd başlamadığı üçün bura yazıram 1. İkinci, burada artıq belə deyək də, burada müxtəlif rəqəm sözü yoxdur, söhbəti yoxdur deyə. Burada 0 deyəcəm, burada 0 deyəcəm, burada 0 deyəcəm. Ən kiçik ədəd, ən kiçik rəqəm hansıdır? 0-dır. Yəni, rəqəmlərin müxtəlif desəydi, hə, 0-dan sonra 2 yaza bilərdim, 3 yaza bilərdim. Yəni, rəqəmlərini müxtəlif qoymalıydım. Amma burada rəqəmlərinin müxtəlif şərti olmadığı üçün elə 1-0-0 deyirəm. Və söhbət tək natural ədəddən getdiyi üçün sonuncuya mən 0 yaza bilmərəm. Çünki sonuncuya 0 yazsam, o artıq cüt olar. Tək olması üçün sonuncu, belə deyək də, 0-dan sonra hansı rəqəm gəlir? 1. 1 yazsam, bəli, 1 yazsam, rəqəmim tək olur. Daha doğrusu, ədədim tək olur. İndi isə bunları cəmləyək, alt-alta cəmləyəcəm. Deməli, ədədimizin biri 10001-dir, digəri isə 9876-dır. Bunları cəmləyirik. 7, 7, 0 üstə 8, 8, 0 üstə 9, 9, burada da 1. Cavabımız 19877 alınır. 19877.